Dövlət büdcəsinin vəsaiti hesabına saxlanılan Dövlət Təhlükəsizlik Xidmətinin hərbi qulluqçularının və Dövlət Təhlükəsizlik Xidmətinin sisteminə işə götürülən işçilərin ştat sayının həddində dəyişiklik edilib. Redaktor Nöqtəz xəbər verir ki, bununla bağlı Prezident İlham Əliyev müvafiq fərman imzalayıb. Həmçinin fərmanda Dövlət Təhlükəsizlik Xidmətində ali hərbi rütbəli vəzifələrin siyasında da dəyişikliklər olunub. Nazirlər Kabineti bu fərmandan irəli gələn məsələləri həll etməlidir. Azərbaycan Müdafiə Naziri Zakir Həsənov hərbi tibb müəssisələrində həyata keçirilən tikinti quruculuq işlərinin davamı olaraq hərbi hospitalın əsaslı təmir edilən yoluxucu xəstəliklər bölməsinin açılışında iştirak edib. Bu barədə Axar.az Müdafiə Nazirliyindən məlumat verilib. Açılış mərasimində qeyd edilib ki, Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin tapşırığına əsasən Azərbaycan ordusunun şəxsi heyətinin sağlamlığının qorunması istiqamətində həyata keçirilən məqsəd yönlü tədbirlər davam edir. Hərbi hissələrdə müasir standartlara cavab verən tibbi infrastruktur yaradılır. Yoluxucu xəstəliklər bölməsindəki şəraitlə tanış olan Müdafiə Naziri, manipulyasiya və diaqnostika otaqları, intensiv terapiya palatası, yarım boks və tam boks tibbi palatalar, nəzarətdə qalan xəstələr üçün ayrılmış palata və xəstələrin qəbulu otağına baxış keçirib. Bildirilib ki, inkişaf etmiş ölkələrdə istehsal edilən ən müasir tibbi avadanlıqlarla təchiz edilən bölmədə hərbi qulluqçuların müalicəsi üçün hər cür şərait yaradılıb. Sonda Müdafiə Naziri tibb xidmətinin daha da təkmilləşdirilməsi ilə bağlı müvafiq göstərişlər verib. Hazırda insanlar sərbəst şəkildə rayonlara gedə bilirlər. Redaktor Nöqtəz xəbər verir ki, bu barədə Oxu.az açıqlamasında Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov məlumat verib. O bildirib ki, pandemi ilə bağlı polis postlarının qurulması Nazirlər Kabineti yanında operativ qərargahın qərarından asılıdır. Hazırda Nazirlər Kabineti tərəfindən belə bir qərar verilməyib. Polisə karantin postlarının qurulması ilə bağlı heç bir göstəriş verilməyib. Bugün insanlar sərbəst şəkildə rayonlara gedirlər. Qeyd edək ki, bugün Milli Hetemologiya və Transfüziologiya Mərkəzinin Genetik Diagnoz Mərkəzində SARS-CoV-2 genom analiz edilən 3 nəfərdə COVID-19-un sürətlə yayılan Britaniya növünün aşkarlandığı barədə rəsmi məlumat yayılıb. Artıq Bakının İrəvana qarşı çox güclü bir təzyiq mexanizmi ortaya çıxdı. Bu təsadüfən edilib, heç də yox, bu rəsmi Bakının aydın və müdrik siyasəti fonunda baş verdi. Axar.az xəbər verir ki, bu barədə Ermənistanın siyasi icmalçısı Qalus Qrikoryan Ermənistana qaz nəqlinin Azərbaycan vasitəsilə həyata keçiriləcəyi barədə məlumatı şərh edərkən bildirib. Onun sözlərinə görə hadisələrin bu cür dönüşünü cəmi yarım il əvvəl heç kəs təsəvvür edə bilməzdi. Kreml göstərir ki, istənilən an Ermənistan üçün qazın qiymətini qaldırmaqla ölkə iqtisadiyyatını məhv edə bilər və yaxud da bu Ermənistan rəhbərliyini Bakı və Moskvanın qərarlarına tabi olmağa məcbur etmək üçün siyasi vasitə kimi istifadə edilə bilər. Bizim ilk dəfədir ki, heç bir çıxış yolumuz yoxdur, çünki Qazprom Ermənistan üçün yeganə qaz təşkilatçısıdır. Qriqorgan vurğulayıb ki, biz bu vəziyyətlə barışmalıyıq və nəticədə Ermənistanın pul vahidinin də Azərbaycan manatı olacağına hazırlaşmalıyıq. Prezident İlham Əliyev işğaldan azad edilmiş ərazilərdə şəhər salma fəaliyyəti sahəsində idarə etmə ilə bağlı bəzi məsələlər haqqında fərman imzalayıb. Redaktor Nöqtəzin məlumatına görə fərmana əsasən işğaldan azad edilmiş ərazilərdə aşağıdakı səlahiyyətlərin həyata keçirilməsi müvəqqəti olaraq Azərbaycan Respublikasının Dövlət Şəhər Salma və Arxitektura Komitəsinə həvalə edilib. Komitə tikinti məqsədləri üçün torpaq sahələrinin istifadəyə və icarəyə verilməsi Şəhər Salma və Tikinti Məcəlləsinə uyğun olaraq tikinti obyektlərinin tikintisinə və istismarına icazələrin verilməsi, məlumatlandırma icraatı məqsədləri üçün tikinti layihələrinin onların həyata keçirəcəkləri müvafiq ərazinin planlaşdırılması tələblərinə uyğunluğunun müəyyən edilməsi, məlumatlandırma icraatının tətbiq edildiyi tikinti obyektinin inşasının başa çatması barədə müvafiq məlumatların tikintilərin dövlət reyestrinə təqdim edilməsi, habelə icazələrin verilməsindən və uyğunluğun müəyyən edilməsindən irəli gələn digər səlahiyyətlərin həyata keçirilməsi, tikinti məqsədləri üçün ayrılması nəzərdə tutulan torpaq sahələrinin kateqoriyalara aid edilməsi və ya onların bir kateqoriyadan digərinə keçirilməsi ilə bağlı Azərbaycan Respublikasının Nazirlər Kabineti qarşısında vəsatət qaldırılması işlərini həyata keçirəcək. Nazirlər Kabineti bu fərmandan irəli gələn məsələləri həll edəcək.
Türkiye Silahlı Qüvvələri Cənab Prezidentimizin rəhbərliyi ilə Suriyada, İraqın şimalında, Aralıq dənizinin şərqində millətimizin haqq mənafi və maraqlarını qorumaqla yanaşı Liviyada və Qarabağda qardaşlarımıza dəstək olmaqdadır. Yeni Sabah.az xəbər verir ki, bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar Çanakkale Zəfərinin 106-cı il dönümü münasibətilə yaydığı təbrik açıqlamasında deyib. Bugün bütövlüyümüz və bərabərliyimizə qarşı ölkə içində və ondan kənarda olanlara ən tutarlı cavab şəhidlərimizdir. Dünən vətənimizi işğaldan qorumaq uğrunda son damla qanına qədər vuruşan əskərimiz, bugün də eyni ruhla vətən torpaqlarımızı, mavi vətənimizi, səmamızı və 84 milyon vətəndaşımızın təhlükəsizliyini qoruyur. Eyni zamanda başda FETÖ, PKK, PYD, YPG və IŞİD olmaqla hər cür təhdid və təhlükəyə qarşı əzim və qətiyyətli mübarizəni davam etdirir, nazir bildirib. O şəhidlərin və qazilərin unudulmadığını vurğulayıb. Sabiq korpus komandiri general-leytenant Rövşən Əkbərovun həbsi ətrafında başlayan müzakirələr davam edir. Hazırda ən çox bu sual maraq doğurur. Rövşən Əkbərov 20 il məsuliyyətdən necə kənarda qala bilib? Yeni Sabah nöqtəsi xatırladır ki, milli qəhrəman Rövşən Əkbərov martın 15-də həbs edilib. Ona rəsmi ittiham irəli sürülüb. Baş prokurorluğun yaydığı məlumatda Əkbərovun Azərbaycan Respublikası vətəndaşı 1971-ci il təvəllüdlü Əliyev Elçin Fədayoğlunun 1 iyun 2001-ci il tarixində Ukrayna Respublikasının paytaxtı Kiyev şəhərində soyuq silahla qəsdən öldürdüyü bildirilir. Qeyd olunur ki, faktla bağlı Ukrayna Respublikasının prokurorluq orqanlarında Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanmış, bir sıra istintaq tədbirləri yerinə yetirilmiş 2003-cü il tarixində cinayətin törədilməsində Azərbaycan Respublikasının vətəndaşının şübhəli olması əsasilə cinayət işi Azərbaycan Respublikasına göndərilmişdir. Baş prokurorluğun mətbuat xidmətinin yaydığı məlumata görə, həmin cinayət işi üzrə Azərbaycan Respublikasının hərbi və baş prokurorluğunun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsində bir sıra istintaq hərəkətləri həyata keçirilmiş, lakin iş üzrə təqsirləndirilən şəxs qismində cəlb edilməli olan şəxs müəyyən edilmədiyindən cinayət işi üzrə icraat dayandırılmışdır. Qeyd edək ki, 2020-ci il tarixində cinayət işi Baş Prokurorluqda yenidən öyrənildikdən sonra Baş Prokurorluğun rəhbərliyi tərəfindən cinayət işi üzrə icraatın dayandırılması haqqında qərar ləğv edilməklə icraat təzələnmiş və Baş Prokurorluğun istintaq idarəsində çoxsaylı istintaq hərəkətləri aparılaraq, iş üzrə kifayət qədər sübutlar toplanılaraq, həmin cinayət əməlinin Əkbərov Rövşən Telman oğlu tərəfindən törədilməsinə əsaslı şübhələr müəyyən edilib. Bundan sonra nələrin baş verdiyi ictimaiyyətə məlumdur. Belə ki, 15 mart 2021-ci il tarixində Rövşən Əkbərov Cinayət Məcəlləsinin 12.1, 120.2.2 qəsdən adam öldürmə və 12.1, 221.3-cü xuliqanlıq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə ona həmin maddələrdə ittiham elan edilmiş və Baş Prokurorluğun təqdimatına əsasən Bakı Hərbi Məhkəməsinin həmin tarixli qərarı ilə barəsində 4 ay müddətinə həbs qətimkan tədbiri seçilib. Yazının əvvəlinə qayıdaq, hazırda hər kəsi Rövşən Əkbərovun məsuliyyətdə necə yayındığı düşündürür. Əslində bununla bağlı xeyli ehtimal mövcuddur. Müşahidəçilər hesab edirlər ki, Rövşən Əkbərov Müdafiə Nazirliyinin sabiq baş qərargah rəisi Necmətdin Sadıqovun çətiri altında olduğu üçün onu həbs etmək mümkün olmayıb. Bəs qanunların aliliyini təmin etməli olan orqanlar hara baxıblar? O vaxt ki, Baş Prokuror Zakir Qaralov Rövşən Əkbərovun toz başmış qovluğu niyə bir dəfədə vərəqlənməyib? Ukraynanın hüquq mühafizə orqanlarının israr etməsinə baxmayaraq, niyə generalın ifadəsi alınmayıb? Qeyd edək ki, mərhum Elçin Əliyevin anası Səmayə Əliyeva dəfələrlə o vaxt ki, Baş Prokuror Zakir Qaralovun qəbulunda olub. Səmayə Əliyeva ötən gün mətbuata verdiyi açıqlamasında deyib ki, Zakir Qaralov hər dəfə onu acılayaraq kabinetindən qovub. Rövşən Əkbərovun 20 il məsuliyyətdən kənarda qalmasının tək günahkarı Zakir Qaralov deyil. Mətbuatdan da məlum olduğu kimi mərhum Elçin Əliyevin anası dəfələrlə Respublikanın hərbi prokuroru Xanlar Vəliyevin də qəbulunda olub. Buna baxmayaraq hərbi prokuror korpus komandərinin məsuliyyətinə cəlb olunması istiqamətində heç bir addım atmayıb. Əksinə bu quruma ünvanlanan müraciətləri ört-basdır edib. Hansı ki, yuxarıda da qeyd olunduğu kimi Azərbaycan Respublikasının hərbi və baş prokurorluğunun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsində bir sıra istintaq hərəkətləri həyata keçirilmiş, lakin iş üzrə təqsirləndirilən şəxs qismində cəlb edilməli olan şəxs müəyyən edilmədiyindən cinayət işi üzrə icraat dayandırılmışdır. Bu fakt hüquqi məsuliyyət yaradır. Çünki təqsirləndirilən şəxs qismində cəlb edilməli olan adamın kimliyi barədə Ukraynanın hüquq mühafizə orqanları Zakir Qaralovun və Xanlar Vəliyevin rəhbərliyi etdiyi qurumlara yetərincə fakt təqdim edib. Sadəcə onlar sözə gedən cinayətin açılmaması üçün hər hansı bir addım atmayıblar. Faktların təhlili onu deməyə əsas verir ki, Rövşən Əkbərovun içəridə tək qalmaması üçün hüquqi baza mövcuddur. Bu isə o deməkdir ki, istintaq hərəkətləri obyektiv aparılacağı təqdirdə Zakir Qaralovun və Xanlar Vəliyevin məsuliyyətdən kənarda qalması mümkün olmayacaq.